kanala abone olmalı ve bildirimleri açmayı unutma. Intermedia 1938. Aman tanrım Tommy, sen o ibadetgahda kırgın törettiğini boynuna aldın falan. Amıq deyir, bəs həmən çəri basa bilər həm bu boyda bil itiraflarından sonra. Ona deyir, Morello haqqında məlumat alamayasın. Aha, iki dənə nahardım, hala gün ortaymıyım. Это очень странно. Никаких последствий. Думаю, Сальери занес кому надо, ведь это даже ни в одну газету не попало. Но мы залегли на дно. Месяцев на 7-8. Копы часто заходили в бар, показывали, что следят за нами. А Фрэнк узнал, что Морелло помогает Гелоте переизбраться, чтобы тот занялся Доном. Мы нашли бухгалтерские документы в офисе Морелло. 33-й год выдался удачным. Говнюк первым прознал о проблемах. Пока мы старались не высовываться, он начал отжимать наших клиентов. Сперва без шума пропали грузовики. Один клиент перепил и упал на машине с моста. Другой же вдруг закрыл свою лавочку и свалил на север. И вас это не смутило? Меня нет. Возможно, Поли что-то почуял. Но несмотря на копов за нашей спиной и на происки Морелло, мы отлично зарабатывали. Да он не хотел привлекать внимание. Так что нам оставалось квасить и развлекаться. Всякий раз, заходя в бар, я видел Сару. Славный был год. Пока Фрэнк. Калетти, канцельери Дона? Да, все верно. Он разъяснил мне. Да и вообще всем нам. There's a lot of buzz around town about you guys. Yeah, we got into a little scrap last night. It's no big deal. Hala deyir, sizin haqda çox səs-küy var ha. Ha deyir, biz qırışırdıq. Deyir, qırışmağınızı demirəm, girsən hamının şotunu ödəyirsən. Həm deyir, gəl pulunu başqa şeyə xarışda, bəsdir də, yəni hamının şotunu verdin. Deyir, arasa pul yatırım elə, zarafat eləyir. O deyir, amma mənə şey dolamayasam, mənlə məzələmə, mən sana həyat öyrədirəm. Yaşlı dayı deyir, Frank. Deyir, itim var idi, uşaq vaxt, hə, var idi. Aa, heç nə deyirdi, uşaq vaxtı mənim bir itim var idi, çox babat it idi, çox sürətli idi. Sonra Donla tanış olduq, başladıq it yarışlarına Donla. Aa, pul qoyurduq, nəm güllə qoyurduq. Heç bir it ona çata bilmirdi, amma bir dəfə uduzdu. Həmən vaxtı çox böyük bir şey uduzmadı, yəni balaca bıçaq uduzdu Don, amma Don cin atına minmişdi əsəbdən. Qocalmışdı it? Yox, hamilə idi it. Axma dövrü başladı, hər bir it olduğu kimi. Nə? İtlərlə pis-pis şeylər elirdi itlər. Həmən o itsən sən, deyirsən qancıqsan Tommy. Sən pulu sağa-sola işlədirsən və sən o qancıq itin yerinə qoyurlar. Aha, nə mənalı şeymiş. Başa düşürsən hə? Hə, deyir, haqlı nöqtəm var. Sən indiki kariyeran haqqında düşünməlisən. Pol öz patologuna çatıb. Sam'ın gələcəyə baxışı yoxdur. Ağıllıdır amma, sadiqdir amma gələcəyə baxışı yoxdur. Amma sən Tommy, sən bu şəhərə idarə edə bilərsən nə vaxtsa. Sağ ol Frank, dəyərləndirirəm bunu. İtə nə oldu yaxşı? Baba, itə nə oldu, itin nə dəxlisi var burada, zarat hekayə idi. Don boğmaq istəyirdi suda, mən də Donun burnunu qırdım. Hə, burada çürdərsən mən deyir. Yə, babşım, Frank əmidən ibratamiz hekayə və...
Sara'ya salam söyle. Tommy'ye ləzzət eləmədi bu söhbət. A trip to the country, ölkəyə səyahət 1933. Back then, everything went through Frank. The plans, the orders, the money. You could get the call day or night. Hər şey Frankdan keçirdi də, yəni deyir. Ha, Tommy, Frank deyir ki, biraz gözdə arxa tərəfdə qarajda iş tapşıracaq sənə. Sağ ol, Luigi. Sara yemək bişirir. Nə baş verir? Aa, hə, salam dostlar, Trigun Septem kanalındasınız. Mafia Definitive Edition-nə davam edirik və bəzilərinin xahişi oldu ki, oyun ingilis dilində keçirim, bir bölümü belə ingilis dilində eləyəcəm. Görüm ingilis dilində daha yaxşıdırsa, daha rahatdırsa sizə ingilis dilində saxlayacağam. Yox, əgər rahat deyilsə qaytararam rus dilinə. Biz isə növbəti bölümdə bayaq gördüyünüz İbrətamis hekayə falan var idi. Frank əmi tərəfindən verildi bizə ağıllı həyat dərsi. Və heç bir şey. Frank dayının, Frank əminin, Frank babanın bizə tapşırığı var. Aha, bu donun məkanındayıq. Mən də deyirəm tanım. Bu belə palto ləzzət edir mən şəxsən. Çox qəşəkdir belə paltolar. Bir ara kurtka giyinəm mən, indi mən də belə paltolar giyinməyə çalışıram. Oş, alınmadı siqaret çəkmək, nə pis oldu. Sağ ol Tommy, gözlədiyin üçün. Ha, nə iş, nə olub, nə işi? Ay, iş, axşam pasılka gələcək, kömək ilə dostlarına. Kanadadan gəlir. Polly will oversee the trucks bringing the shipment into the city, but I want you to go with him. Be an extra pair of eyes. Allah heç nə, Paul'la gedirsən, Polly var idi, okay. Polly. Aysa, Polly. Polly ilə bir yerdə get, pasılkanı gətir. Ha, problem yoxdur, Frank. Now bring the Canadian home safe, Tommy. There is already a case earmarked for the Don. A, nə biləm, 100% tərcümə eləməsəm də olar da yəqin ki. Salieri'nin şeyinə, nədala, skladına get. Burası maşın ardadır. Deyəm, maşını ardan götürün bəs. Hə, maşını buradan götürürdük də, yadımdan çıxıb. Maşını hanı buradan götürürdük maşını. Hə, hansı maşını götürək? Taksi yox, bu nədir? Yox, bu yox, bu da yox. Bu da yox, bu da yox, bu da yox, bu da yox. Yox, qoy bundan gedək. Gedək bundan. Da yadımdan çıxıb əslində, çoxdan da oynamıram, necə bilmirəm. Hansı maşın sürətli idi, hansı yaxşıdır, hansı pis. Ayda, ən paslı maşını götürdüm, deyəsən. Belə-belə işlər, deməli biz siz nəyə fikir verdim bu mafiya oyunu oynayana qədər? Oyunda şəhərin elə bilir heç bir mənası yoxdur. Yəni açıq dünya veriblər sənə əslində, amma açıq dünya açıq deyil. Və mən özümü soxdum ora bura. Dünya açıq deyil, dünya məhdud. Elə bil ki, burada əsas süjet xəttidir, amma dünyanı mırta qoyublar bura. Ya belə deyim, arxa fon kimi qoyublar, əlavə kimi qoyublar. Yəni eyni məntiqdən bu şəhəri yığışdırmaq olardı. Prosta ədə bu nə danışır arxa fonda? Bu nə tər söndürüm? Ha, yəni eyni məntiqdən şəhəri ləğv eləmək olardı. Yəni bütün bu sürmək falan şey söhbətlərini. Prosta missiyalar dalbadal keçmək olardı. Yəni heç bir şey dəyişməyəcək. Arada prosta əsab olmayacaqdım da, yəni. Mən niyə bu pasledi maşını götürmüşəm, dönə bilməyən?
Bir ulduzdur da na bey, boş şeylərdir hamısı. Bizə heç kim eşin eləməyəcək. Biz zoruq. Biz Don nə dala Marolidis, Motorola'dır, Salieri'dir. Bu onun şeyi biz adamı. Üzə yadımdan çıxıb hansı. Oy, bay! Bey, arvad öldü ala. Yaxşı edir. Vso, polislər də bizi itirdi. Halbuki 10 saniyə səbr eləsəydilər, tapardılar bizi, tutardılar bizi. Amma təbii ki, xəbərləri yoxdur bizdən. Heç nə olmamış kimi davam edirik biz də. Dön, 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 amıq, dön, dön! Nifrət edirəm maşın, bu oyunda maşın sürməyə. Dön, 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 dön! Ha. Oyunun abu havası çox maraqlıdır. Çox qəşəngdir də, yəni abu hava falan. Və bu birinci hissəni çox super remaster eləyiblər, yəni, məncə. Düzdür, arada buglar var, arada mənasız temalar var. Amma, yəni, nəzərə alsaq ki, bu lap birinci mafiyanın remasterdir. Lap birinci mafiyanın orijinalını açsaq, baxsaq, yəni... Başa düşürsünüz də, yəni, nədir? Aha, maşının kapotu yoxdur, təbii ki. Poli budur, poli. Rus dilində poli yazır deyə bax odur. Hey, ehtiyatlı olamıq. İncənəz qurumuşam deyir. Nə sus, nə? İncənəz qurumuşam. Hə, babşim, biz malı çatdırmalıyıq evə. Yaxşı ki, o maşından azad olduq. Aaa, gəl, tez eləyək, getməli yerim var, aaa, sarayla görüşəsən. Yeeey, Luigi'nin qızından, aaa. Poli nəsə pis bir şeylə danışır. Deyir, ağıllı ol, Poli. Aaa, zarafat deyirləm, Sara qəşə qızdır deyir, yaxşı qızdır. I wonder what kind of story she could tell about her old man though. Luigi was a stone cold killer back in the day. Atası haqqında nə danışıb bilmirəm Sara, amma Luigi deyir çox qatil olub, ha, çox moşnu qatil olub deyir. But she seen and heard a few things. Probably knows more about our business than we do. Ay, işte deyir Sara biznesimiz haqqında bilir də, yəni çox şey bilir, ha, yəni nə olsun? Bir yerdə bir barda işləyir atasından, atası da bizlə bir yerdə işləyir deyə. O da deyir, ya sarı ağzı bütöv adamdır, heç nə deməz. Arada itirirəm söhbəti, tərcümə eləyənə qədər. Siz yəni oxuyun da, baxın, görün. Sən burada gözləməliydən, mən onu görmürəm. Yəqin oralarda bir yerdədir, ya yağışdan gizlənir. Gedir ki, Sam'ı piçiblər orada, Sam olub katlet. Gə, o gəlmir. Gedək axtaraq onu, cəsəbləşdi Poli, sıfat zadı dəyişdi. İşte birden Frank düz deyər, arxamızda haqqıdan bir problem var. Nə? Aa, heç nə, silaha verdi ki, hər ehtimala qarşı. İşte birden Sam'in başından nəsə başqa bir iş gəlib. Gedir deməli Sam'ı axtarmağa. Normalda nə idi? Biz yükü götürüb bura gəlməli idi, burada Sam'la görüşməli idik. Amma Sam yoxdur. Və bizə drabaş veriblər ona görə. Bütün gecə burada kimsə gözləyirmiş. One quarter of work lazım deyil oxumaq. Maraqlı deyil. Daq, gedək görək Sam qaqa şardadır.
Və aha, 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 sual işarəsi var burada. Aha. В общем, nöqtələri просто baxırıq, görürük orada nə var, axtarırıq. Aha, balta var burada. Bu nəsə düzgün getmir ha işlər. Nəsə burada nəsə bir pox var hiss eləyirəm deyir. İtmiş fermaçı ölü tapıldı. Ay bilə, iti öldürüblər deyir. Hansı cındır iti öldürüb? Bu nədir? Kart. Na kartı? Falcon Imper. A heç nə, kolleksiya kartlarından birini tapdıq. Mənasız bir şeydir təbii ki. Burada nəsə var? Yox, burada heç nə yoxdur. Burada ama maşın var. Maşının ışığı yanılıdır. Harada gizlən sən amıq? Və burada can paketi var. Can paketi varsa deməli qırğın da var. Və mən burada silah da görürəm. Amma silahı götürə bilmirəm. Maşının içini araşdır, yaxşı. Gedək görək Sam'ı vurub öldürüblər. Ay amıq. Gözü açıqdır amıqın. Ölüb ə. Oy bilə. Silahını aşağı at. Sən aşağı birinci at. Vaxtımız yoxdur bunun üçün. Amıq bunu çətin yolla eləyəcək ya. Ha heç bir şey onda. Aha. Bu bir. Adi tapançanı götür. Çoxdan da oynamıram ki. Bu bir. Bu iki. Öldü, ölmədi. Yox, ölmədi. Xəritədə görürəm ki, ölmədi. Ağlım gedib GTA-ya Papadaniya qoymaq istəyirəm, amma alınmır. Ay bilə, canım da gedib. Ağlım gedib GTA-ya ki, peçeni yiyəcəm, dolduracam canımı. Oy bilə. Can özü dolur, yadımdan çıxıb gəl. Dolurmuş. Oy, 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 əhatə ediblər bizi, oy. Çox pis vurdular, oy. Öl elə. Başqa? Ay bilə, canım da az. Aha, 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 burada nəsə var. Nə var burada? Aha, meydinə baxırıq gedən. Oh, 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 Tommy, bizi, Polly. Xiyar, haradasan? Sam'ın axtarırıq. Gördün onu? Yox, hələ bunu tapmışam. Bu kimdir? Kanadadan gələn gədə. Aha, gətirə, nəsə deməli? Oy bilə. Polis. Polisləri öldürdün, Tommy. Amma xardan bilin polisdir, onlar heç nə demədilər axı, heç nə göstərmədilər. Bəs qıza göstərmədilər. Marello'nun cibindəki polislər, da heç sənin... Düt. Əşi, başını bıraq Sam, gedək, Tom, gedək Sam axtaraq. Oy, bilə, içinə bəhməz. Hə, deməli gördüyünüz kimi bölümün yarısını ingilis elədim, yarısını rusca elədim. Baxın, fərqi hiss eləyin, görün daha rahat hansı sizin üçünüz və seçim eləyin. Əgər etiraz eləyən olmasa rus dilində saxlayacağım, etiraz eləyən çox olsa ingilis dilində saxlayacağım. Gedirik Sam axtarmağa, Polinin arxasıca. Poli pox yiyir, Poli tıspağadır, yavaş-yavaş gedir. Və güllələrimiz azdır. Niyə? 7-cə gülləmiz var şeydə, Drabavnikdə Tete demiş. Ya Tete deyirdi, kim deyirdi onu? Bizim uşaqlardan və bля, buralar qan da hədir. Və Poli buralarda bir yerdə uzan. Ay bля. Каждый убит выстрелом в затылок. Ух ты, прямо казнь. Allah, hamısı heç nə, alnının ortasından güllələnib.
Sam de bu. Yok Allah Sam değil. Ay cındırlar bilet. Bu kimdi? Aa Kanada'daki adam. Kanada'dan yükle bir yerde adamlar gelecekmiş demeli. Ya ümumiyyətlə yükün özü yəqin adamlarıymış. Mən səhv salmışam. Aşım nəticədə Kanada'dan gələn gədələrin hamısını öldürdülər. Öldürüblər daha doğrusu. Adam səsi eşidirəm. Vəssalam. Vəssalam. Nahar bağmıq. Bu elədiyi nə idi? Uy bilə, nə pis elədi hə? Hə bu bizimkilər damız. Hə nə oldu? Hə deyir öyrən gör nə baş veribdir. Nə baş verib? Nə deyir? A deyir George, öyrəndim ki Salieri Kanada'dan bizə içki gələcəkmiş. Bizim evin adı Salieri evidir. Və burada bizi kimsə suqaladı. Ki Kanada'dan içki gələcəkmiş Salieriyə. Ona görə də gəlin bütün bu fermadakı cəmatı qırın. Çünki istəyirik ki bir dəfəlik bizim ortaq dostumuz deyir ki bir dəfəlik bütün bu içki təminatın axı kökü kəsilsin. Aa, nə qəşəng. Aydındır. Aydındır. Marello'nun kəndirindədir hamısı. Deyir. Sərhəd qoşunları, sərhəd ordusu. Nə baş verir? Aha, sarayda nəsə var deyir amma. Nə oldu? Ah, nə gizləmsən burada? Lom paket. Bu nədir? Ferman satış haqqında elan. Aha. Aa, uy bilə Sam'ı vurdular. Cındırlar, bizim Sam'ı vurdular. Oy. Cındırlar. Cındır, cındırız. Öl bilət. Hələ buna bax, hələ buna, hələ buna, hələ buna. Hələ buna. Hələ buna, hələ burdakına bax, burdakına bax. Gözdə, öl elə. Hələ buna bax. Oğraşlara bax. Nə, kim qaldı? Şu. Cındırlar vurdular Sam'i. Sam qaqa gəl səni xilas eləyəcək də. Gözdə sən səbr elə. Burada gözlüyün bizi qoruyun. Kim gəldi hamısını ağzına doldur göləni. Hə bizdən başqa. Amma Sam buradaydı axı güllələdilər. O hara itdi. Baxışına bax, baxışına bax, uğraşın. Başının arxasından bir şapalaq qoyublar, gözləri çölə çıxıb bərəlib. Sammy, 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 nə olub sənə Sammy? Ay, bilə, Sammy, Sammy öləcək deyəsən bugün burada. Görmüsən amıq nə qarib, bilə, deşik deyək, aşıqsızdan eləyiblər mən. Gedə bilirsən? Yox, yox, inanmıram, gedə biləm. Yaxşı, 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 döz. Maşın gətirirəm, gedirik doktorun yanına. Davay, Sam, bacararsan. Tommy, get bununla qal, gəllə mən. Hə, bu öldü. Arxada apteska var, götür, gətir, dola da bunu, lom paket. Ay, bilə deyil. Tərcüm eləmirəm, özünüz bilirsiniz, söhür. Aa, Lomi. Ay, Salih, adın adı Lomi. Lomi, orada apteçka var. Gəl bunu dolada sarı. Of. Pox vəziyyətdəyik. Mən sep deməm. Mən nəyəm burada?
Az da gelsinler koy. Koy biraz da gelsinler. Koy biraz da gelsinler. Ay sen papağına. Buna bakara çıksana amık. Cundura bakaya meymun deyilə bil. Çıxır hələ burada mı? Dırmaşır uğraş. Sen ara gel ha. Ey bile get. Öldüm ala. Öldüm ala. Sallaşa kaldım burada. Ay bile. Bu oyunun esas buglarından biri can aşağı düşende normalde ekran bozarır da. Bəzən o ekran bozarmır. Və bilə bilmirsən ki nə vaxt sənin canın azdır. Hə, hara qalxırsan pilləkəndən? Hə, bunu ara attım, ala, səhv attım. Nə bomba yeri attım, ey? Atmağa yer tapmadım, ey mən. Ha, yox, var imiş, hə, burada yenə. Haradasın sessiz? Ala, ala, sen niye ayaksa durursan? Ala, bunu mu... Ne oldu, ha, üşüdün? Ne oldu, ha? Nəpsi öldü, ala. Ayaksa da öldü. Tak, gəlin belə eləyə, qırmızı boçkanı sırazı partlatmayaq. Ama belə eləyək. O özü getdi, alovun içinə girdi, mən heç nə eləmədim. Oh, dırmaşan da öldü, haha. Vso, haradasız, gəlin. Tom, bləd, kömək elə, amıq. Mən, bax, əslində... Uy, aman tanrım, necə də incidir. Aa, indi bax sen, bax, indi özümü sağaldacam, amma səni sağaltmayacam. Çünki mən lomam. Aa, nə oldu ya bu qruzavi kanı, qruzavi maşınanı? Abla polislər. Ay, nə qəşək. Sam'ı qoru. Sam, bir dənə bunu götürək, ha. Amax, deyir arıca düz, azca. Biraz da düz, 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 biraz da düz. Aha, aha, nə gözəl, nə gözəl, nə gözəl, nə gözəl, ay ala. Monşin, ay ala. Pulimiyot gətiriblər bunlar, nə gətiriblər, nə ilə güllə atırlar bunlar mənə. Aş süzən oldum axı burada mən. Hələ buna, hələ buna, hələ buna, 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 hələ buna. Canım da azdı, amıq. Sök tardı. Hə, gəldi poli. Məncə Sam'ı xilas eləyə bilməyəcək. Mənə nəsə elə gəlir. Tony, Donny də buradadır. Hə, öldürdülər yəni, Tony, Donny'ni. Sam nətərdir? Hələ ki, deyir, möhkəm dayanıb. Mən onun arxası da gedirəm. Ehtiyatda ol, sağa sola yaxşı bax. Vso, oğulsan oğul, gedək. Sür. Davay Tommy, davay, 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 saxlamışam səni. Of, of, bizim oyuncu çox cool da, öz aramızda. Prosta nəsə, bizim oyuncu nəsə pox hiss eləyib də, nəsə baş, oy bilə, bu nə də la? Tank. Tank deyil, amıq, zirəkli maşın. Oy, bilə. Yanındayım, Sam. Thompson götür, orada Thompson olmalıdır, güllələr də var. Yücə götürmüşəm Thompson'u, güllə lazımdır.
Uhuhu, balaca tank da mı o? İmkan verme bizə abqon eləsinlər. Oo, konkret poğa düşmüşük. Aha. Это дура просто огромная. Хера себе. Один есть. Молодец, Томми. Allah, hara atıram, nəyə atıram? Prosto atıram. Işığı söndürdü amma heç nə görmürəm. Işığı söndür. O güllələrimiz sonsuzdur. Nə qəşəng. Sonsuzsa döşə də belə. Oh, bir anda polis. Biri öldü. Tak, o zirehli maşını sürməyə heç xoşuma gəlmir. O çox cındır bir şey oxşuyur. Poli, sür amıq, sür, öldük. Deyir maksimum sıxmışam pedalı, qazı. Uf. Nə oldu, Aha, iki dənə polis maşını. Ver gülləliyim bu dəqiqə, iki dənə polis maşını. Dərdə bax, dərdimə bax. Bir maşında 4 dənədir adam. 4 pakovka. Bu getdi. Yandan zatdan da girirlər deyir, amma. Girsinlər da, yandan girsinlər. Hardan girirlər, girsinlər. Yandan girsinlər, böyrdən, qabaqdan, arxadan, arxadan yox girməsinlər, amma nəysə də yəni. Aha, maşının canı gedib 3-də 1-i, nə gözəl. Və yenə böyrdən girdilər. Evdən motosikletçi də getdi, peşman oldu girdiyinə. Aha, poxa çıxdı. Oba, xəşil oldu. Görürsünüz, niyə motosikletçi şeyləri vurmaq lazım demişə, məşq eləmək lazımdır. Aha. Mən deyirəm də Sam öləcək. Buna taxta ilə də əzilib düşdən. Ay bilə, Sam pox vəziyyətdə deyir. Aha, yaxşı. Gülləmiz sonsuz olsun və salam. Başqa heç nə istəmirəm. Dostlar, nədənsə güllələrin yarısı suya gedir. Suya da yox, bizim bu gənclərin cəbhəyə qədərki hazırlıq dərsi var, yəqin 11-ci siniflər bilir, ya 10-cu siniflərdir, bilmirəm, yadımdan çıxıb. Bizdə bir müəllim vardı, tam ortadan qoya bilməyəndə deyir malako getdi də, yəni ağ yerə dəydi, qaraya dəyib vurmalısan. İndi buna da gülləni haraya atırsan, şey olur, malako gelir. O, nə oldu? Sağ ol, itələdi, vəziyyətdən çıxartdı bizi. Sür. Yeah, mən də sürə bilirəm, deyir Tommy. Ən ətər sürürsən, qaqaşın poxu çıxdı orada, arxada oturub. Oy, belə, vso iyi. Canımız ge... Oy, öldü yala. Deyir o çeyin üstündəkini güllələ, prosto gülləliyirəm, alınmır da, nağarım. Ölmür, damıq, ölmür bu başındakı tütəyi. Şöyə öldü, yala. Aha, indi bunun içindəki polisləri vurmaq lazımdır. Prosto indi bunun içindəki nətər vurasan, əgər qorunur, şüşəsini qoruyublarsa. Vso, açdıq şüşəsini. Öldü. Qutardı silahımızda.
Granat? Yok, molotov. Давай aynan sinə a əla içdik deyəsən. İçdik nə də ala yandırdıq. Şo. Diridir yandı içində. Ana bax. Manqal oxşadı maşın. Ətağa qapalı manqal oldu maşın. Ay bilir, ürəyim kebab istədi. Gecə saat 3-də evdə. Gedək deyir, doktoru oyadım. Aa, Sam, çatmışıq. Doktor kömək eləyəcək sənə. Mən sənə 3 dəfə borcluyam. Amıq ölüb gedəsən də, nə borc fikirləyirsən sən? Poli, nə etdin azıb sənin bu vaxtı? Hə, salam həkim, bəs üzr istəyirəm gecə vaxtı, amma xəstəmiz var. Daha doğrusu yaralımız var. Yaralı, hə, yaralı düz dedi. Başım, gözləyirik Səmin yanında. Əyir, qırıl, get, yat. Yaxşı olar hər şey. Həkim onsuz da gecə vaxtına rahat eləmiş, hələ talpa ilə evinə gəlib girəcəyik. Tamaz. Hey. Hey. Əlasan, Tom. Prosta adamı tərifləyəndə o tərifi cibinə qoymaq olmur, dəmə? Çıxar, pul ver. Necə deyərlər, sağ olu cibə qoymaq olmur. Və biz ağ maşından getmişdik, qara ilə qayıtdıq. Hə, yox, hə, şeylə maşın. Ay bilə, ağ maşının yanına qayıtdıq yenə. Azato kapotu təmir olunub. Saran evinə get. Yaxşı, görüşə gedirik indi burdan. Aa, nə zor adamı qəbiz. Bizim dostum orada da deşik-deşik eləyiblər, aç sözən eləyiblər. Mən heç nə olmamış kimi gedirəm sarayla görüşməyə. Qız qardaşdan irəlidir zaten. Deyir, həyat qısa, dəyməz qıza. Bunu hələ 19-cu əsrin əvvəllərində deyiblər. O, 1930-cu illərdə deymişlər. Bilmirəm kim deyib, amma yəqin ki, deyiblər. Nə əcəb et bir maşın səhv yerdə dönmür, heç kim özünü mənə çırpmır, nəsə belə, yəni rahatçılıqdır. Aha, dedim və park elədim. Gedirik saran yanına. Yolda adam vurmaq istəyirəm. Xeyr, bu məndə psixoloji deyil. Prosta hər bir oyunda oyunun mexanikasını yoxlamaq üçün elədiyim ilk şey adam vurmaq. Və belə açıq dünya oyunlarında. Məsələn, görmüsünüz də, o getada yoldan getdik, qaqaşı vurmağa çalışdıq və dedim gözdəydi. Qaqaşı vurmağa çalışdıq, o bizi vurdu, qayıtdı. Halbuki biz maşınla idik, o isə piyada. Nə bax, maşını itəliyirik. Prosta maşını itəliyirik, maşının gücü çatmır. Qırıl yoldan get, uğraş. Oy, bağışda üzr istəyirəm. Və motosikletçi görən kimi sırası trigger olam və vura bilmirəm deyə çox məyus olam. Ay, belə polislər gördü bizi. Aha, təhlükəli sürüş mərkəzi nə bilim nə yerdə, bizə orada altdan xəbər bildiriş gəldi. Yəni polislər bizi axtarır. Polislər bizə tapmayacaq, təbii ki.
Bir daha motosikletçi de çıkmadı qabağımıza. Zata polis çıxdı qabağımıza və polis az qala vuraq. Aha. Ulduzlar itir. Deyil, itirdik. Şübhəli insanı itirdik. Bu oyunda polislər də loq deyil, lom. Loq deyil, lom. Ya mən çox ağıllıyam. Şo itirdilər polis bizi. Aha, yenə adam vuramıram. Bu oyun özü qəsdən elə ki mən adam vura bilməyim. Zato su turbalarını vururam. Oh, nə qışa fırlatdı maşını. Saranın evi tərəfə sür. Siqaret harda sürürsən? Siqaret sürürsən nədir amma? Düş görəmə, düş gedək saranı götürək. Aa, bizi suqaladı. Polisə. O siqaret çəkən qaqaş çöldəki. Qaqaş da deyil, topuş idi, potaş. Sən gecikdin, nahar, yəni axşam yeməyi soydu. Az sən bilirsən hansı cəhənnəmdən çıxıb gəlmişəm? İş. Aa, biz bununla bir evdə yaşayırıq hoca. Əh, adamın belə arvadı ola, sual verməyə, bir şey eləməyə, prosta da görə ki, vəziyyət poxdu susa və qayğısına qala. Və görsən, artıq sual vermir. Əslində, verəcək indi. Sənə heç nə olmuyor ki, deyəcək, hə? Bax, bax, qayğı budur, bax. Prost. Evlən də məndən deyir. Mən də elə deyərdim. Valla mən də deyərdim. Yaxşı deyir. Amıq, belə evlilik təklif eləyərlər.